Adam var ki, fikir eləyir ki, mən saçım ağardı, nə bilim, gedir başın qaraldır, nə bilim, nə eləyir, belə şeylər eləyir. Allah Teala əgər məsləhət bilsəydi, elə adamın saçını bir rəydə eləyər. Bu qadınlar üçün mümkün deyil, amma kişilər mən üçün çatmır. Məsələn, mən belə düşünürəm. Ola bilsin ki, səhv eləyirəm. Məsələn, bəzən demişəm, deyirəm, bu saç uzun ya, mən səhnə adamıyam, mən imicim, qardaş, sənə Allah məsləhət bilsəydi, özü də bəzisi həcidir, Allah məsləhət bilsəydi, səni elə bir rəylə yola salardı, gedərdin. O, əvvəl sənə tüksüz eləyir, sonra tüklü eləyir, sonra ona dən düşür, sonra ağardır. Sonra bəzilərini yenə tüksüz edir. Bəli, bu fəsildir. Bunu Allah fikirləşib. Sən durub Allaha irad tutursan. Və yəni, bununla barışmaq lazımdır.